Azərbaycan Auditorlar Palatasının 3 sabiq əməkdaşı cinayət məsuliyyətinə cəlb edilib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, Maliyyə və Texniki Təminat İdarəsinin sabiq rəisi Baş Mühasib Vəli Rəhimov, Maliyyə Təminatı və Xarici Əlaqələr İdarəsinin Maliyyəçi Mühasibi Gövhər Əhmədova və Palatanın digər auditoru Fəridə Novruzova xüsusilə külli miqdarda mənimsəmədə ittiham olunurlar. İlkin məlumata görə mənimsənilən məbləğ 1 milyon manatdan çoxdur. Təqsirləndirilən şəxslərə qarşı cinayət məcəlləsinin 179.4-cü xüsusilə külli miqdarda mənimsəmə maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, 58 yaşlı Vəli Rəhimov ötən ay vəzifəsindən azad edilmişdi. Məsələ ilə bağlı Azərbaycan Auditorlar Palatasının sədri Vahid Novruzovla əlaqə saxlanıldı. Palata sədri saytımıza bildirdi ki, barələrində cinayət işi başlanılan şəxslər vəzifələrindən kənarlaşdırılıblar.